Fəaliyyətə başladığı ilk gündən vətəndaş amilini ön plana çəkən Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov vətəndaşların qəbulunu keçirir və onların müraciətlərini diqqətlə dinlədikdən sonra müvafiq tapşırıqlar verir. Bu dəfə də icra hakimiyyətinin başçısı Zakir Fərəcov şəhər sakinlərinin ərizələrinə əsasən vətəndaşların növbəti qəbulunu 21 nömrəli tam orta məktəbdə keçirib. Qəbulda şəhər icra hakimiyyəti başçısının müavinləri, aparatın məsul işçiləri, aidiyyatı idarə, müəssisə, təşkilat, xidmət sahələrinin rəhbərləri iştirak edib. Zakir Fərəcov qəbula toplaşanları salamlayaraq vurğulayıb ki, ölkə başçısının tapşırığına əsasən vətəndaşlarla keçirilən görüşlər onların qarşılaşdıqları çətinliklər və problemlərin operativ qaydada həllinə kömək edir. Qeyd edək ki, Azərbaycan dövləti ölkənin iqtisadi inkişafını sürətləndirmək və onun müdafiə qüdrətini artırmaqla yanaşı, demokratik təsisatların daha da möhkəmləndirilməsi, vətəndaşların hüquq və azadlıqlarının daha yaxşı təmin olunması, insanların arzu və istəklərini, eyni zamanda cəmiyyətin problemlərini özündə əks etdirən vətəndaş müraciətlərinə diqqətin daha da artırılması üçün üzərinə düşən hər şeyi edir. Vətəndaşlara diqqət və qayğı gündən günə artırılır. Onların konstitusiya hüquqlarını daha da yaxşı təmin etmək üçün müstəqillik illərində formalaşan qanunvericilik bazası mütəmadi olaraq təkmilləşdirilir. Ulu öndər Heydər Əliyevin demokratik hüquqi dövlətimizin əsaslarını yaratmaq üçün başladığı böyük işlər onun ideyalarını əzmlə həyata keçirən prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Qəbulda çıxış edən vətəndaşlar görülən işlərə görə ölkə başçısına dərin minnətdarlıqlarını bildirərək onları narahat edən məsələləri diqqətə çatdırıblar. Vətəndaşlar tərəfindən edilən müraciətlərin əksəriyyəti maddi yardım və sosial məişət məsələlərinə dair olub. Qəbulda vətəndaşların təklif, müraciət və şikayətləri icra başçısı Zakir Fərəcov tərəfindən dinlənilib. Şəhər rəhbəri vətəndaşların problemlərinin həlli istiqamətində aidiyyatı şəxslərə xüsusi tapşırıqlarını verib. Qəbulda dinlənilən müraciətlərin çoxu yerindəcə öz həllini tapıb. Yerində həlli mümkün olmayan məsələlər isə aidiyyatı qurumlara çatdırılması üçün nəzarətə götürülüb. Elvin Qudratov, Şəmsistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.